İtaliyanın Katanya şəhər şurasında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822, 853, 874 və 884 nömrəli qətnamələri dərhal icra edilməlidir adlı sənəd yekdilliyi ilə qəbul edilib. Sənəddə 27 sentyabr tarixindən etibarən Ermənistanın yeni hərbi təcavüzü zamanı qəsdən mülki obyektləri və mülki şəxsləri hədəf alaraq Gəncə və Bərdə şəhərlərinin bombalanması pislənilir və bu xüsusda Azərbaycan xalqı ilə həmrəylik ifadə edilir. Katanya Şəhər Şurasının sənədində Ermənistanın təcavüz siyasəti pislənilir. Vurğulanır ki, Ermənistan Silahlı Qüvvələri Azərbaycanın işğal olmuş bütün ərazilərindən dərhal, qeyd şərtsiz və bütünlüklə çıxarılmalıdır. BMT Təhlükəsizlik Şurası qətnamələrinin dərhal yerinə yetirilməlidir. Eləcə də Azərbaycanlı qaçqın və məcburi köçkünlərin öz doğma yurdlarına qayıtmaq hüququ təmin edilməlidir.